Beynəlxalq İncəsənət Festivalının rəssamları işğaldan azad olunan ərazilərdə Xarı Bülbül maketlərini ərsiyə gətirib. Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Şuşada keçiriləcək Xarı Bülbül musiqi festivalı çərçivəsində Beynəlxalq İncəsənət Festivalı təşkil olunub. Əməkdaşlarımız da həmin festivalda iştirak ediblər, izləyək. Üç ölkədən təmsil olunan 32 rəssam qələbənin rəmzi sayılan Xarı Bülbül maketlərinin ərsəyə gətirilməsi üçün birləşdi. Heydər Əliyev Fondunun təşkilatçılığı ilə ilk dəfə təşkil edilən İncəsənət Festivalında rəssamlar Ermənistan işğalından azad olunan Azərbaycan ərazilərində gördüklərini, yaşadıkları hissləri festival üçün hazırlanan Xarı Bülbül maketləri üzərinə köçürüb. Bununla da dünyaya mühüm ismarıc verən əsərlər təqdim olunub. Yerli və xarici rəssamların həm rəsm əsərləri, həm də bu şəkildə Xarı Bülbül maketləri işğaldan azad olunan ərazilərdə nümayiş etdirilir. Eyni zamanda bu əsərlər Xarı Bülbül Musiqi Festivalı çərçivəsində Şuşada sərgilənəcək. Bir-birindən əlvan rənglərlə ərsəyə gələn Xarı Bülbül maketləri Qarabağın gələcəyini, azad torpaqlarda canlanacaq həyatı simvolizə edir. Mən bu əsərimdə həyat ağacını təsvir eləməyə çalışmışam və pöhrələnən Xarı Bülbül və gələcəkdə Qarabağımızı belə əlvan rənglərdə çiçəklənən görmək istəyirəm. Ona görə də belə əlvan rənglərə üstünlük vermişəm və çox qürur hissi keçirdirik Qarabağda belə bir festivalda iştirak etdiyimiz üçün ilk rəssamlar olaraq. Pisliklərdən, işğaldan azad olan, doğmalarına qayıdan müqəddəs Ağdam şəhərində keçirilən Xarı Bülbül Beynəlxalq İncəsənət Festivalında iştirak elədiyim üçün xoşbəxtəm. Bizim sevimli şəhərimiz Ağdam yenidən bizimlədir. Bu müqəddəs torpaqdakı yeganə məsciddə Leyla Əliyeva, Eldar müəllim kimi böyük rəssamlarımızın boyadığı Xarı Bülbül abidələrini görürsünüz. Xoşbəxtəm ki, mənim də Xarı Bülbül əsərim məhz burada yer alır. Tarixi abidələri, yaşayış obyektləri xarabalığa çevrilən Qarabağın bugünkü mənzərəsi də tablolara köçürülüb. Ağdamla bağlı 5 əsər işlədim və bu əsər onlardan biridir. Burada mənzərə, Ağdamın mənzərəsi göstərilib və dağıntılar da göstərilib. Düşmənin bizə vurduğu zərəri göstərmək istəyirdim. Bütün dünya görsün. Xarici vətəndaşlar da ölkəmizə turist kimi gəlirlər və onlar çox maraqlanırlar rəssamların işləri ilə və biz öz işlərimizlə onlara çatdırmaq istəyirik baş verən hadisələri. Layihənin əsas məqsədi müxtəlif ölkələri təmsil edən incəsənət nümayəndələri vasitəsilə 30 ilə yaxın müddətdə işğal altında olan ərazilərdəki dağıntının miqyasını tarixi abidələrə, milli mədəni irsə, mənəvi dəyərlərə, təbiətə qarşı qəsbkarlığı beynəlxalq auditoriyaya nümayiş etdirməkdir. Xarı Bülbül maketləri, kətan üzərində yağlı boya ilə işlənən əsərlər, Ağdam məscidi, Qədim Çörək muzeyi, Ağdam dram teatrı o cümlədən işğaldan azad edilən Füzuli, Cəbrayıl, Qubadlı və Zəngilanda da nümayiş etdirildi. Bu arada yerli və xarici rəssamların azad torpaqlarda gördükləri, yəni işğal dövrü ərzində burada törədilən vandallıqlar, ekoloji terror, dağıntı və tələfatlar bundan sonraki fəaliyyətlərində də öz əksini tapacaq.